Xoş gördük sizi kanalımızın dəyərli izləyiciləri. Bir daha salamlayıram sizi. Masazır qəsəbəsində qəşəng, görkəmli bir evimiz çıxıb satışa. Masazır qəsəbəsi Altı Ömər məktəb ərazisində yola yaxın, məktəbə, bağçaya yaxın. 2 mərtəbə 4 otaq, 2 sotda tikilmiş həyət evimiz. Həm kupçası var, həm çıxarışı var, texniki pasportu, ipotekaya, banka yararlı sənədi var. Qiymət 137 min manat. Real müştərilərə endirim olacaq. Panorama pəncərələr var, yenicə təmirdən çıxıb. Qəşəng belə desək targova döşəməli metlaq var həyətində. Bu döşəmələr qəşəng bir effekt verir, qəşəng görkəmdə görsənir həyətində. Besetkası var, 3-ün 3-ə 9 kvadrat. Həyət qapısı var, qazı, suyu, işığı, mərkəzi kanalizasiyası, telefonu, interneti hamısı hazır vəziyyətdədir. Evin də torpağında kupçası var, həyətində gecə işıqlanması var. 137 min manat real müştərilərə qiymətdə endirim olunacaq. Evimiz 9-un 11-ə böyük evdir. 220 kvadrat tikili sahəsi, 160 kvadrat isə yaşayış sahəsindən ibarətdir. Hazır paket kupçası var, ipotekaya yararlı. Evin içinə daxil olaq, sizlərə göstərim. Evimizin içi super görkəmdə, pilləkənimiz bax bu cür qəşəng işıqlı, fon işıqlı pilləkəndir. Hər bir otaqla fərqli tavan fiqurları, döşəmə, mətbəx sanitar qovşaq və pol hissəmiz döşəmədən isitmədir. Belə qəşəng şəbəkəyə də alınmış divar kağızlarımız fərqli sayalı tonlarda. Sanitar qovşaq hissəmiz 3 kvadrat, döşəmədən isitmə, 4 dövrəmə qoşadaş. Evimizin salon hissəsi 26 kvadrat, qəşəng, görkəm, super. Öz həyətinə baxan pəncərə, panorama. Birinci mərtəbə və ikinci mərtəbə ikisi də monolit beton, iki monolit beton kəmər var. Yarım metr döşəmədən hündür, bax bu cür qəşəng panorama pəncərə. Tavanda karabka və gizli işıq, spot lampalar. Super ev, super. Qiyməti də superdir. Real müştərilərə endirim olunacaq təbii ki. Mətbəx hissəmiz 20 kvadratdır. Hörmətli izləyicilərimiz, görürsünüz, qazı, suyu, işığı çəkilib, mebel burada olacaq. 20 kvadrat mətbəx döşəmədən isitməli və arxa həyətə keçid mövcuddur. Burada da görürsünüz, betonlu həyət var. Kombi sistemi burada olacaq. Burada da manqalni, paltar asmaq üçün yerlər, əlavə şkaf düzəldib qardırob üçün əlverişli bir yerdir. Çox gözəl. Belə mətbəxdə olan evimiz az saydadır, nadir hallarda çıxır satışa. Pilləkən altı kladovka kimi istifadə olunur. Pilləkənimiz də görürsünüz, gözəl bir şəkildə. İkinci mərtəbədə 3 yataq otağı, balkon və sanitar qovşaq holdan ibarətdir. Paket kupça. Yeri də çox əlverişli bir yerdir. Bax bu cür ikinci mərtəbənin hol hissəsi var. Divar kağızlarımızın hamısı 40 manatdan alınıb. Hörmətli izləyicilərimiz, bazar qiymətini öyrənə bilərsiniz. Burada 6 kvadratlıq balkon hissəmiz və buradan isə Duz gölü panoraması. Duz gölü buradan görsənir. Həyəti də bu formadadır, qəşəng, böyük. Otaqlarımız çox geniş sahəyə malikdir. 22 kvadratlıq bax bir yataq otağımız, panorama tipli pəncərəmiz. Hər bir otaqda fərqli divar kağızı. 18 kvadratlıq bir yataq otağımız, qəşəng forma. Burada da fərqli divar kağızları var və 11 kvadrat isə üçüncü uşaq yataq otaqları sayalı formada, qəşəng tonlarda divar kağızı. Sanitar qovşaq təqdim edim sizlər üçün. Bu da 3 kvadratda ikinci mərtəbədə olan sanitar qovşaq hamam otağı ilə bir yerdə. Duş kabin üçün də yer ayrılıb. Qəşəng evimiz. Videomuzu diqqətlə izləyin, hörmətli izləyicilərimiz. Bu cür tipli evlərimiz nadir hallarda çıxır satışa, az-az olur. Görkəmli, həm içinin təmiri baxımından fərqli üslubdadır. Monolit beton. 137 min manat ilkin start qiymət. Müştəri real olarsa, təbii ki, qiymətdə endirim olunacaq. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür.